Sumqayıtda 2 nəfərin ölümü ilə nəticələnən hadisənin bəzi təfərrüatları məlum olub. Xəbərlər komunun ilkin məlumatına görə hadisə pul borcu üstündə baş verib. Namiqrəhimov mübahisə zəmnində Zöhrab Qasımovu bıçaqlayaraq öldürüb. Qardaşının öldüyünü görən Tofiq Qasımov bıçaqla Namiqin ürəyindən vurub Tofiq Qasımova isə Namiq Rəhimovun kimliyi məlum olmayan tanışı kəsici alətlə ağır xəsarətlər yetirib. Həmin şəxsin hadisə yerindən qaçdığı deyilir. Hazırda faktla bağlı araşdırma aparılır.